Hafizəsimin Ruslan Əmirovun da məhkəməsi gedir. Köməkçim Faiq Əmirov dəfələrlə həbs olunub. Sürücüm Paşa Umudov siyasi məhbusdur hal-hazırda da. Bütün müavinlərim, müşavirlərim, partiyanın rəhbərliyi, siyasi məhbus həyatı yaşayıblar. Bu Azərbaycandakı repressiyadır. Xalq cəbhəsinə, Milli Şuraya qarşı məqsəd yönlü dövlət səviyyəsində həyata keçirilən repressiyadır. Niyaməddin Əhmədovun işi quramadır. O heç bir cinayət törətməyib. Məqsəd Azərbaycanda real müxalifəti sıradan çıxarmaqdır. Amma təbii ki, Allahın köməkli ilə, xalqımızın dəstəyi ilə bu heç zaman mümkün olmayacaq. Mən sizin yaratdığınız fürsətdən istifadə edib, bütün insanları, bütün gerçək vətənpərvər, demokratik insanları, siyasi məhbusların müdafiəsinə səsləyirəm. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli mühafizəçisi Niyaməddin Əhmədovun məhkəmə prosesi keçirilib. Niyaməddin Əhmədov öz növbəsində günahsız olduğunu bildirib. Hüquq müdafiəçisi Zəfər Əhmədovun sözlərinə görə isə Niyaməddin Əhmədova açılan cinayət işi üzrə heç bir əsaslı dəlil yoxdur. Məhkəmədə iştirak edən Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli isə bunu şəxsinə və partiyasına qarşı məqsədyönlü repressiya olaraq qiymətləndirib. Qeyd edək ki, növbəti şahidlərin ifadəsi üçün məhkəmə prosesi mart ayının 19-u saat 11:00-da keçiriləcək. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. 10 aydır ki, artıq həbsdədir. Onun həbsi bir mənalı şəkildə siyasi həbsdir. Niyaməddin Əhmədovara terroru maliyyələşdirmə çağırır. Adam kirayələrdə çətinliklə yaşayan bir insandır. Ona görə də Niyaməddin Əhmədovun həbs olunması birbaşa mənə, xalq cəbhəsinə təzyiq məqsədi ilə quraşdırılmış saxta bir işdir. Niyaməddin Əhmədovun 9 ay həbs zamanı tamamilə kommunikasiyası, hətta ailəsi ilə də əlaqəsinə imkan verilməməsi bir daha sübut edir ki, bu qərəzli bir işdir. Bu mərhələdə vəsadətlər olmadı, yəni ancaq məhkəmənin açılışı oldu və Niyaməddin Əhmədov özü sərbəst ifadə verdi. İndi yəqin ifadəsini artıq bilirsiniz, artıq onu sadalamağa ehtiyac yoxdur və bildirdi ki, ona çox dəhşətli işgəncələr verilib, hətta bizdə olan məlumata görə o verilən işgəncələrin hamısını özünə sığışdırıb deyə də bilmədi. Yəni bizdə əvvəldən də məlumat var idi ki, onlara çox dəhşətli dərəcədə işgəncələr verilib bu adama. Və onun bir daha sübut olundu ki, deyilənlərin içərisində, yəni ittiham tərəfi öz ittihamını elan edəndə heç bir, yenə təkrar edirəm, bir əsaslı dəlil yoxdur. Yəni əgər bu terror varsa, hanı terror? Terror maliyyələşdirilirsa, hanı o terrorun maliyyələşdirilməsi? Kim alıb, kimə verib, niyə verib, heç nə ortada yoxdur. Yəni hələ ki, ittihamda belə bir şey yoxdur. Günahkar bilmədi heç bir fakt üzrə, çünki bu absurddur. Yəni heç bir istəsəydi də o günahkar bilə bilməzdi. Çünki o ittiham nə ittihamdır ki, mənə də verilə bilər, hər birimizə verilə bilər ki, terroru maliyyələşdirmək. Hansı terroru, harada terror olub, harada terror hazırlaşılıb, kim hazırlaşıb terrora, kim bunu keçirmək istəyir? Yəni, tamamilə absurddur, tamamilə ağlasıqan deyilir, ittiham özü. Heç bir ad göstərilmir, heç bir göstərilmir. Bizi də təəccüb gətirən odur ki, yaxşı, əgər terror varsa, bunu hansı təşkilat eləmək istəyib, necə hazırlaşıblar, kimi öldürmək istəyiblər, kimi yandırmaq istəyiblər. Axı, bu nəsə olmalıdır da, heç olmasa bir xırda bir şey olmalıdır orada da. Yoxdur bunlar, hələ ki, yoxdur. İndi məhkəmənin keçişini gözləyək. Amma həqiqətən də mənə hələ də inana bilmirəm ki, bu cür savadsız havadan götürülmüş necə ola bilər ittiham. Mən bunu başa düşürəm. Hər halda indi nəsə bir tapa bilərdilər, uyğunlaşdıra bilərdilər, bunu da elə bilirlər. Özlərinə bu əziyyəti də verməyirlər. Hakim məsləhətləşdi məhkəmə iştirakçıları ilə və bu qərara gəldilər ki, ayın 19-u saat 11-də məhkəmə davam edəcək. Və mən belə başa düşdüm ki, 4 şahid var cəmi. 2 şahidi dəvət olunacaq ayın 19-unda, saat yarım məhkəmə icrası keçiriləcək, saat 11-də, 1-in yarısına kimi. Yəqin qalan 2 şahid də sonra bildiriləcək. Növbəti proses məhkəmə şahidi ifadələri ilə bəli. Şahid ifadələri ilə bəli. Yəni, mən ifadələr bitdirəm, yəni bugünkü proses. Bəli, bəli.